Salam dostlar. Biz ACB-nin dünyanın cazibə mərkəzinə, Azərbaycanın yeni paytaxtına çevirəcəyik. Yeni formulaya görə yolu bağladılar cümləsini artıq Bakıda yox, ACB-də işləyəcəyik. Oktyabrın 2-sindən etibarən Bakıda Azərbaycanın ən böyük animasiya tədbirlərindən biri olan 7-ci Animafilm Beynəlxalq Animasiya Festivalı keçirilir. Festival Mədəniyyət Nazirliyinin yeni təşəbbüsü Baku Sinema Briz çərçivəsində Azərbaycan kinoteatrında baş tutur. Bizi bir hətta premyera gözləyir. Animafilm Festivalının direktoru Rəşid Ağamalıyev bildirib ki, bu il iştirakçılar animasiya filmlərinin istehsal prosesi ilə daha yaxından tanış olacaqlar. Festivalın açılışında rejissoru Nəzri Nağamalıyeva və Nərgiz Mahmudovanın olduğu yeni layihə Sevginin Gücü çizgi filminin treyleri təqdim olunub. Həmçinin Kukla TV kanalının təsisçisi Seyla Əliyeva da tədbirdə çıxış edib və uşaqlar üçün nəzərdə tutulan Dostlar animasiya serialının treylerini izləyicilərə təqdim edib. Seyla Əliyeva deyir ki, pandemiya dövründə bu kanalı yaratmaqda ona ilham verən azyaşlı oğlu olub. Oğlunun gec danışması və dil qarışdırması, eləcə də Azərbaycan dilində keyfiyyətli cizgi filmlərinin olmadığını görərək, Seyla həyat yoldaşı ilə birgə öz cizgi filmlərini yaratmağa qərar verib. Evdə 3-4 cizgi film yoldaşımla hazırladıq. Mən ssenariləri yazırdım, yoldaşım hərəkətləndirirdi obrazları və elə cizgi filmlər yaranmağa başladı. Gündəndə mənim, manat. Tədbirdə manat layihəsinin rəhbəri Anar Səlimov da iştirak edib. O layihənin yaranma tarixçəsindən danışaraq, əsas məqsədin beynəlxalq miqyasda tanınan animasiya qəhrəmanı yaratmaq olduğunu vurğulayıb. Manat bloger və animasiya qəhrəmanı da böyük kainatda canlanan əskinaslar gündəlik hadisələri qısa animasiyalarla izləyicilərə çatdırır. Biz heç bir animasiyadan heç bir anlayışımız olmadan, heç bir bilimiz olmadan animasiya dünyasına qatıldıq. Özünü böyük bir okeanda balaca akvaryum balığı kimi hiss edirdim açığına. Sadəcə ambisiyalarımız çox böyükdür. Festival çərçivəsində həmçinin Narqız animasiya filminin treyleri, eləcə də digər animasiya filmlərinin istehsal prosesləri nümayiş olunub. Animafilm Festivalı Azərbaycan Animasiya Asosiasiyası və Perifilm şirkətinin təşkilatçılığı ilə keçirilir. Təşkilatçılardan biri olan Nəzir Nağamalıyeva festivalın əsas məqsədinin Azərbaycanda animasiya sənayesinin inkişafına və bu sahədə çalışan gənclərə dəstək olduğunu qeyd edib. Festivalın rolu o idi ki, biz 7 il ərzində çoxlu insanla tanış olduq. Demək olar ki, ailə kimi və animasiya sahəsi bir-birini tanıyır və bir-birinə dəstək olur və bir-birimizin filmlərində işləyirik və beləcə birlikdə animasiya bayramı yaradırıq. Bu əslində 7 il ərzində, demək olar ki, biz sıfırdan başlayıb 7 il ərzində böyük ailəyə çevrilmişik. Animafilm Festivalı oktyabrın 6-sına dək davam edəcək. Tədbir çərçivəsində yerli və xarici animasiya işləri təqdim olunacaq.